Olaf Scholz'un açıklaması düşünürəm ki, ilk növbədə Azərbaycana mesajdır ki, biz Ermənistanın ərazi bütövlüyünə ciddi yanaşırıq. Bu istiqamətdə işlər aparılır ki, nə vaxtsa Rusiya çıxacaqsa, mütləq bu boşluğu Azərbaycan yox, hansısa beynəlxalq bir missiya, bir kontingent doldurmalıdır. Bu indiki bu şəraitdə Azərbaycan üçün ən yaxşı seçim hələ ki Avropa Birliyidir. Martın 14-15-i Prezident İlham Əliyevin Almaniyaya səfəri oldu və bu səfər çərçivəsində ölkə başçısı Berlin tribunasından həm dünyaya, həm də Ermənistana mesaj ötürdü və bunun paralelində Ermənistanın başnaziri Nikol Paşinyan da 4 saatlik bir mətbuat konferansı keçirdi. Konferans zamanı o da Qarabağda, ümumiyyətlə Cənubi Qafqazda yaşanan son gərginliklərə münasibətini bildirdi. Bütün bu mövzularla bağlı siyasi təhlilçi Rusif Hüseynovla həm söhbət olacaq. Hoş gəlmisiniz Rusif Bey. Rusif Bey, əvvəlcə istəyirəm ölkə başçısının Almaniya səfərindən danışaq. Demək, burada bir məqam diqqətimi çəkdi. Demək, Olaf Scholz belə bir açıqlama verdi ki, yəni klassik bir açıqlama idi. Biz Azərbaycanla Ermənistan arasında sülhün tərəfdarıyıq və bunun üçün əlimizdən gələn eləyəcəyik və çalışmaq lazımdır ki, ən mümkün variantla ən qısa zamanda bu məsələ öz həllini tapsın. Amma burada xüsusi olaraq qeyd elədi ki, Scholz biz sülh müqaviləsi deyəndə həm Azərbaycanın, həm də Ermənistanın ərazi bütövlüyünü nəzərdə tuturuq. Burada diqqətimi o çəkdi ki, Ermənistanın ərazi bütövlüyü deyəndə konkret olaraq nəyi nəzərdə tutur? Xatirinizdədirsə, ötən ilin sentyabrın ortalarında demək, demarkasiya olunmamış sərhədyanı bölgədə baş vermiş bu eskalasiya nəticəsində hər iki tərəfdən itkilər olmuşdu və ondan sonra erməni tərəfinin bütün xarici siyasəti, bütün narrativləri güya Azərbaycanın Ermənistan ərazisinə daxil olduğu ilə bağlı idi və beynəlxalq ictimaiyyəti də bu yöndə inandırmağa çalışıblar. Burada söhbət demarkasiya olunmamış ərazidən gedir və Azərbaycan tərəfi də neçə aylardır ki, məhz Ermənistan tərəfinə, rəsmi İrəvana məhz bu sərhədyanlı bölgələrdəki ərazilərin, sərhədlərin müəyyənləşdirilməsi ilə bağlı çağırışlar edir. Ona görə də məhz Bundeskansler Olaf Scholz'un açıqlaması düşünürəm ki, ilk növbədə Azərbaycana mesajdır ki, biz Ermənistanın ərazi bütövlüyünə ciddi yanaşırıq. Burada söhbət daha çox Ermənistandan gedir, nəinki Azərbaycandan. Bir məsələ də var. İlham Əliyev Rusiya sülh məramlarının fəaliyyəti ilə bağlı fikir bildirdi ki, Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazilərdə yaşanan gərginlik bizi narahat eləyir. Və elə Nikol Paşinyan da sülh məramlarla bağlı fikir bildirərkən dedi ki, onların olduğu ərazilərdə müəyyən problemlər var. Yəni, hər iki tərəfin də Rusiya sülh məramlarının fəaliyyətinə, daha doğrusu negativ fəaliyyətinə diqqət çəkməyi, sanki bu sülh məramlarının artıq gediş vaxtının ilk siqnalı kimi qiymətləndirmək olar? Demək, Rusiya qoşunları ilə bağlı hər bir ölkənin öz marağı var. Azərbaycan tərəfi sözsüz ki, Rusiya qoşunlarının 2025-ci ildə, hətta yaxşı olardı ki, ondan daha tez çıxmasını arzulayır və bu istiqamətdə də yəqin ki, müəyyən işlər görür. Ermənistan tərəfdə rəsmi İrəvanın hazırda apardığı siyasət Rusiya ilə tamamilə bütün bağların kəsilməsi və qərbə demək, istiqamətlənmək yönündədir. Amma həm İrəvandakı rejim, həm də Xankəndidə yaşayan ermənilərin ümumi fikri bundan ibarətdir ki, hələ Qarabağın erməni icmasının güya təhlükəsini qorumaqdan ötürü Rus qoşunlarının orada qalması vacibdir. Nə qədər Rusiyaya qarşı negativ fikirlər formalaşsa da Ermənistan cəmiyyətində düşünürlər ki, bu qoşunlar orada qalmalıdır. Ta ki, Rusiya sülh məramlı kontingenti hansısa beynəlxalq bir missiya ilə əvəzlənənə qədər. Bu istiqamətdə işlər aparılır ki, nə vaxtsa Rusiya çıxacaqsa, mütləq bu boşluğu Azərbaycan yox, hansısa beynəlxalq bir missiya, bir kontingent doldurmalıdır.
Bir də bu Almaniyanın son fəallığını belə götürək də. Fransanın o boşluğunu doldurmağa çalışmaq istəyidir. Yəni Fransa bilirsiniz ki, Azərbaycan da ümumiyyətlə ölkə başçısı İlham Əliyev də bildirdi ki, biz Fransa konkret olaraq mövqe qoyduğu üçün sülh danışıqları masada Fransanı görmək istəmirik. Və o boşluğu Almaniya doldurmaq istəyir, belə bir görüntü yaranıb. Onda biz Almaniyanın yanaşmalarına etibar eləməliyik, yoxsa hər zaman yəni yadımızda saxlamalıyıq ki, yəni bunlar ikili standartla hərəkət edirlər. Məlikə xanım çox doğru müşahidədir. Almaniya siyasi çevrələri, müəyyən fondlar, ekspertlər çox fəallaşıblar. Yeri gəlmişkən Nikol Paşinyan da ötən gün verdiyi açıqlamada bir elə bir açıqlama kimi verdi ki, biz əgər Azərbaycan Fransanın burada sülh danışıqlarında iştirakını istəmirsə, Almaniyanı da bu sülh danışıqlarına qata bilərik. Alman ekspertlərin Azərbaycanla bağlı çıxışlarına baxsanız, görərsiniz ki, burada Azərbaycana qarşı hansısa müsbət fikirlər yoxdur. Bayaq qeyd elədiyim kimi, kansler Scholz'un çıxışı var idi. Ümumiyyətlə, onun bu bir neçə gün ərzində iki çıxış olub. Bir, öz həmkarı Paşinyanla görüşdə, bir də Prezident Əliyevlə görüşdən sonra. Və orada birinci görüşdə o Dağlıq Qarabağ xalqının öz müqədərini təyin etməsi haqqında fikirləri sürmüşdü. Düzdür, sonradan Almaniya hökumətinin web saytındakı stenoqramda bu sözlər silindi, amma artıq bu fikirlər deyilib və hər yerdə bu fiksə edilib, hər yerdə yayılıb. İndi Azərbaycanla bağlı məsələdə ərazi bütövlüyü prinsipi qabardılsa da, elə demək olar ki, eyni cümlədə də yenidən öz müqəddəratını təyin etmə məsələsi ön plana çıxdı. Və bayaq qeyd elədiyim kimi, müəyyən Alman diplomatlar və ekspertlərlə görüşdə də onların da hər zaman Qarabağdakı ermənilərin təhlükəsizliyi, öz müqəddəratını təyin etməsi və statusu kimi məsələləri qaldırdığını şahid olmuşuq. Ümumiyyətlə, hamı başa düşür ki, artıq qondarma Dağlıq Qarabağ Respublikasının müstəqilliyi məsələsi artıq aktual deyil. Amma ən azı, bax, oradakı erməni icması üçün hansısa bir status qopartmağa çalışırlar. Ona görə də düzdür, Almanya Fransadan fərqli olaraq bizə qarşı açıq-aşkar mövqe ortaya qoymazsa belə, mən vasitəçilik missiyasında, hansısa demək, Qarabağ prosesi çərçivəsində Almaniyanda konstruktiv rol oynayacağını düşünmürəm. İstənilən halda, bax, bu indiki bu şəraitdə Azərbaycan üçün ən yaxşı seçim hələ ki Avropa Birliyidir. Hələ ki. Demək, bir də Paşinyanın bu verdiyi açıqlamalarda maraqlı məsələlərə toxunmuşduq, xüsusilə də sülh müqaviləsi məsələsində. Yəni, Paşinyanın verdiyi açıqlamalardan belə başa düşülür ki, o sülh müqaviləsini hansı şərtlər altında imzalamağı düşünür? Ermənilərin mövcud ərazi bütövlüyünə toxunulmasın. Burada sentyabr döyüşlərinə vurğu edilir. Digər bir məsələ SSR-nin mövcudluğu dövründə, xüsusilə də 90-cı illərdə işğal edilmiş Qazağın 7 kəndi və Kərki kəndi daxil olmaqla bu ərazilərə də toxunulmasın. İkinci bir məsələ, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıya bilər, amma konkret olaraq Qarabağ mövzusunda, Qarabağda yaşayan ermənilərin hüquq və təhlükəsizliyi təmin olunsun, orada bir anklav yaradılsın və beynəlxalq təminat verilsin onlara. Yəni, biz bu Paşinyanın bu açıqlamalarından yəni bir belə görüşlər oldu, Soçi görüşü, Brüssel, Praqa görüşləri filan oldu, danışıqlar oldu. Yəni, bu qədər danışıqlardan sonra Ermənistanın yenidən belə bir açıqlama verməsini nə ad vermək olar? Bayaq qeyd elədiyim kimi, 2021 və 2022-ci illərdə Ermənistan tərəfi həm demoralizə olunmuşdu, həm öz zəifliyini hiss edirdi, həm də ümumiyyətlə, bu konfliktə son qoyub, yəni bu fəsli bağlayıb, yeni xarici siyasi prioritetlər müəyyənləşdirməyə çalışırdı. Amma son bir neçə ayda, buna bayaq da vurğu qoydum, müəyyən xarici ölkələrin Ermənistana dəstək göstərməsi fonunda biz rəsmi İrəvanın da sanki özünə əminliyini qaytardığını hiss edirik. Və artıq ritorika dəyişib. Əvvəllər çox yumşaq şəkildə danışırdılar, Azərbaycanla sülhün vacibliyini vurğuluyurdular. Azərbaycanın şərtlərini demək olar ki, hamısından razılaşırdılar, orada müəyyən texniki məqamlar qalırdı. Amma indi biz görürük ki, bax, bu yenə bir iddialar var. İddialar var və belə başa düşürəm ki, onlar danışıqları uzada da bilərlər. Mənim şəxsi qənaətim bundan ibarətdir ki, ola bilsin Azərbaycanla Ermənistan arasında hansısa bir sənəd imzalansa belə,
Bu kəndlərin taleyi yəqin ki hələ bir müddət demək müzakirə mövzusu olacaq. Bəli. Hətta müqavilə hansısa bir sənəddən sonra da yenə də kəndlərlə bağlı danışıqlar gedəcək. Bu məsələ nə cür yekunlaşacaq? Bunu da biz bilmirik. Ola bilsin orada hansısa bir ərazi mübadiləsi haqqında razılığa gəlinsin. Çünki o anklavlar bəziləri strateji cəhətdən Ermənistan üçün vacibdir. İrəvan Tiflis yolun üzərində yerləşir bəziləri və onu o yolu əldən buraxmaq istəməyəcəklər. Digər tərəfdən Azərbaycan üçün həmin anklavları belə deyim, nəzarətdə saxlamaq, orada suverenliyi bərpa eləmək nə dərəcədə rahat olacaq, bunu da biz bilmirik. Amma istənilən halda bizim xarici siyasət qurumlarımız mütləq şəkildə bütün danışıqlarda, bütün demək, sənədlərdə, bütün çərçivələrdə bu kəndlərin məsələsini daima aktual saxlamalıdır.